Salam, hər vaxtınız xeyir olsun. Hörmətli kanal izləyicilərimiz, yeni bir mənzil çəkib sizə təqdim edirəm. Bu mənzil 40 kvadrat metrdir. Çox əla bir qiymətə satılır. Zəhmət olmasa bu videoya sonuna qədər baxın. Videonun daxilində bütün məlumatları qeyd edəcəm. Deməli, 40 kvadrat metr 2 otağa düzəlibdir. Girişdəyəm hal-hazırda, dəhlizdən sağda belə bir mətbəx düzəldiblər. Görsünüz. Tam təmir olunub, hazır kupçalı mənzildir. Kupçası alınıb, hazır əldədir. Təcili satılır bu ev. 40 kvadrat metr kupçalı, qazlı binada yerləşir. 35 min manata. Deməli, harada yerləşir? Xırdalan şəhərində, Mərkəzi Prospektin kənarında yerləşir bu bina. Çox yaxşı bir yerdə yerləşir həqiqətən də. Məktəbin yanıdır, dayanacağı tam yaxınlığıdır. Burada yerləşir sanitar qovşaq. Görürsünüz, aksesuarlar bağlanıb. Əla təmir edilib. 40 kvadrat metrdir, 2 otağa peredelik olunub. Satılır 35 min manata. Birbaşa prospektə baxır. Xudumani bir mənzildir, çox gözəl də qiymətə satılır, qeyd etdiyim kimi. 35 min manatdır bu mənzilin qiyməti. Yerləşdiyi yerə görə də çox gözəl bir qiymət seçilib. Görürsünüz, birbaşa mərkəzi yola baxır. Xırdalan şəhərində mərkəzi prospektə baxır. Ətrafda məktəblər, böyük set marketlər, dayanacaq. Lazım olan bütün iaş obyektlərinə yaxın bir ərazidə yerləşir. Köhnə bazarın yaxınlığıdır bura. Super təmir edilib. Super. Satışda hər büdcəyə uyğun mənzillərimiz var. Ekranın sağ yuxarı küncünə nömrələr gələcək. Həmin nömrələrə mən cavab verirəm. Həmin nömrələrlə əlaqə saxlayın. Tam dolğun məlumat alın. Burada yerləşir yataq otağı. Görürsünüz? Burada da yeyiblər, xudumani bir yataq otağı. Yenə deyirəm, bir otaqlıdır, iki otağa peredelik ediblər. Kupçalı mənzildir. Kupçası alınıb, hazır əldədir. Burada da belə bir xudumani bir balkon düzəlib. Görürsünüz, buranı da göstərim sizə. Kombi sistemi çəkilib, binaya qaz verilib. Xırdalan şəhərində mənzilinizi, mülkünüzü satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gələn yerindəcə baxalım, satışında sizə yardımcı olalım. Videomuzu izlədiyiniz üçün təşəkkür edirəm. Sağ olun, salamat qalın.